Ermənistan Milli Təhlükəsizlik Xidməti ölkədə hakimiyyəti ələ keçirməyi planlaşdıran cinayətkar qrupu ifşa edib. İstintaq komitəsi aktiv əməliyyat fəaliyyəti nəticəsində təxminən 30 axtarış aparıb. Dindirmələr nəticəsində 7 vətəndaşın digər şəxslərlə birlikdə hakimiyyəti zorla ələ keçirməyə hazırlaşdıqlarından dair sübutlar toplayıb. Xüsusilə bu qrup Ermənistan vətəndaşlarının bir qismini Rusiyanın Rostov şəhərindəki Arbat bazasında 3 aylıq ödənişli təlimlərdə iştirak etmək üçün cəlb edib. Məqsəd onlara silahdan istifadəni öyrətmək və sonradan döyüş növbətçiliyini keçirmək olub. Cəlb edilən şəxslərin bir hissəsi çevrilişdə iştirakdan imtina edərək Ermənistana qayıdıb. 7 nəfər barəsində cinayət təqibi başlanılıb. Onlardan 3-ü həbs edilib, 4-ü barəsində isə axtarış elan edilib. İstintaq isə davam edir.